Evimin qabağında keçən dəfə dostum gəldi, məni düşürtdü. Sahibi hələ 40 manat olmamışdı. Bax, aeroportdan gəldi. Evimizin qabağında bizim məhəllə var. Məhəllədə maşını saxladı, qalxdı, samadanları evə qoyduq. Bir də resimiz gəldi 20 manat çəkmələn. Məhəllənin içində. Bəli, məhəllənin içində. Apora elə əsas yol deyil. Elə məhəllənin içidir. Məhəllə yolun enliliyi də heç nə də mane olmur. Yəni qardaş dövlət büdcəsini yetim yüsürün, taksi sürücülərinin, adi sürücülərin, nə bilim, müəllimlərin, tələbələrin, şagirdlərin ümidinə doldurmaq istəyirsinizsə belə olmaz ey qardaşlar. Yəni bu hara gedir? Üsyana hazır idi Sahib bəy. Bax, ən böyük kəsimlər kimdir? Qazilər üsyanı. Az önce qazilər gedir. Orden vermirlər, medal vermirlər. Hansı ki bunun gəliri yoxdur. Belə deyək də məvacibi yoxdur. Arxasında vermirlər. Əlillərin əlliyi ləğv olunur. Düzdür, artıq parlamentdə danışırlar. Qardaş, bu insanlar nə doğruysan baltanı aldısan əlində. Bu əlil deyil, o əlil deyil, o əlil deyil.